Rusiya ilə münasibətlərin sabitliyi haqda illüziyalara qapılmamaq lazımdır. Bu sözləri Ukrayna Prezidenti Vladimir Zelenski CEO Şurasının sammitində çıxış edərkən deyib. Sizə elə gəlir ki, sizin bu və ya digər Rusiya şirkəti ilə biznesiniz var. Sizə elə gəlir ki, pulu vaxtında ödəyirlər. Bunun gəlirli bir iş olduğunu düşünürsünüz. Sizə elə gəlir. Bir gün sizə doğru raket uçana qədər və sonra bütün dəyərlər dəyişir. Hər şey uçuruma gedir, deyə Zelenski bildirib. O, Rusiya ilə isti münasibətləri nümayiş etdirən Macaristanı misal çəkib. İsti münasibətlər çox qaynar münasibətlərə çevriləcək və yandırılacaq, deyə Zelenski vurğuldu.